Mən Ermənistan'a gələndə heç də xoş olmadı. Çünki özümün və ailəmin ünvanına xoşa gəlməz ittihamlar səsləndirildi. Oğlumu dəfələrlə döyüb onun Azərbaycan ermənisi olduğunu dedilər. Azərbaycan ermənisi olanda nə olar? Onlara dünyada yeri yoxdur. Mən bunu deməkdən utanmıram. Özüm də erməniyəm, lakin onlar bizi sevmir və heç vaxta sevməyib. Ermənistanda buna görə çox qala bilmədim. Axa raz xəbər verir ki, bu sözləri Dağlıq Qarabağ müharibəsi illərində Azərbaycandan Ermənistana köçən erməni qadınlardan biri ölkədə onlara qarşı kəskin nifrət və ayrı-seçkilik, ağır iqtisadi, sosial şərait barədə danışarkən deyib. Moskvaya getmək və oradan Abşa miqrasiya üçün müraciət etmək qərarına gəldim. Ərim işləmirdi, iş tapmırdı. Moskvaya getdiyim üçün məni satqın adlandırdılar. Mən satqınam, çünki özümün 16 yaşlı oğlumu ərimlə birlikdə döyüşməyə göndərmədim. Hə, mən buraxmadım, qan və ölüm istəmədim. Mənə dedilər ki, sənin nəvə nəticələrin sağ qalacaqlar. Bəs savaşmaq nəyə lazımdır? Əgər oğlum və ərim ölsə, nəvələrimi harada görəcəyəm? Erməni qadın bildirib. Daha sonra Azərbaycandan Ermənistana köçən ermənlərin acınacaqlı vəziyyətdə yaşaması əks olunub. Belə ki, yataxxanada yaşayanlar heç bir şəraitin olmaması, hökumətin laqeydliyi, büdcədən və beynəlxalq təşkilatlardan ayrılan pulların mənimsənilməsi kimi hallardan danışıblar. Erməni qadınlardan birinin sözlərinə görə Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycandan gələnlərin yaşadığı yataxananın təmir üçün ayırdığı 5 milyon mənimsənilib və nəticədə heç bir yardım göstərilməyib. Erməni Qadın həmçinin Ölçü rəhbərliyinin Azərbaycandan gələn qaçqınların ölçənə tərk etməsinə qadağa qoyduğunu bildirib. Belə ki, bu barədə hökumət bütün səfirləşilərə müvafiq göstəriş verib. Bunun səbəbi isə Azərbaycandan gələn ermənilərə görə verilən humanitar yardımların mənimsənilməsidir. Erməni Qadın son cümlələrində isə öz xalqı ilə azərbaycanlıları müqayis edib. Biz erməni olsaq da özgəy, yerli və gəlmə ermənlər iki fərqli xalqdır. Burada çox yalan danışıqlar. Mən həyatı boyu burdakılara etibar etmirəm. Çox qəribə ermənlərdir. Hərçənd Suriyadan gələn ermənlər də heç vaxt düzgün insan olmasalar da, yerli ermənlərdən daha çox onlarla aramızda bir yaxınlıq var. Onlar yerli ermənlərlə birlikdə yaşaya bilməzlər. Ağcı bir həqiqət var. Gəlin sizə onu da deyim. Nə Azərbaycandan, nə də Suriyadan gələnlər heç vaxt burada yaşayamayacaqlar. Çünki burada insanlar qaddardırlar. Mən sonradan başa düşdüm ki, yerli Ermənlilərə problemlərini danışmaq olmaz. Əgər Azərbaycanliyə öz problemini desən, o sənə deyəcək, sənə necə kömək edə bilərəm və kömək də edəcək. Yox, əgər problemini Erməniyə desən, o bundan istifadə etməyə və səni tapdalamağa çalışacaq.